Salam hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə demək olar ki, Varovskaya adlanan ərazidə əla bir villanı təqdim edəcəyik. Birbaşa sahibi tərəfindən satışa çıxarılıb. Qoşazad Prospektinin yaxınlığında Cəfər Xəndan küçəsində yerləşir. Ümumi 4.5 sotda tikilib. 3 mərtəbədən ibarətdir. Sonuncu mərtəbə mansarddır. Villanın halazda qarşısındayıq. Ətraf hamısı, belə deyək də, tam şəkildə ee villalarda, yəni elit bir yerdir. Bu ərazidə torpaq da çox dəyərlidir. Bir neçə maşın belə də rahat daxil olan həyat var. Fasad görürsüz. xarici fasad tamamilə aglaydır. İkinci ve üçüncü mertebede balkona çıxış var. Həyatda belə bir belə bir əldam var. Daha sonra belə bir kürə otağı var. həyətində ümumi görünüşüdür. Həyətində müxtəlif növ güllər əkilibdir, dekorativ ağaclar var. Həmçində baxın, üzüm təlvarı var. Bu gördüyünüz arakəsmə də, yəni arakəsmənin sağ tərəfi də bu evə aiddir. Xidməti belə deyək də, ə, ə, əməkdaşlar orada yaşayır. Ümumi də orada otaq var orada. Villağın görünüşüdür. Hər bir şərait var biz daha göstərəm sizə. Daha sonra keçək birinci mərtəbədən villanın içi ilə tanış olaq. Biz hal-hazırda deməli birinci mərtəbədəyik. Döşəmə isti poldur. Burada belə bir şkaf var əlavə əşyaları, paltarları yerləşdirmək üçün. Hər mərtəbə ilə ayrı-ayrılıqda tanış olacağıq. 1-ci mərtəbədə dəhlizin baş tərəfində sanitar qovşaqlar var. Baxaq. Soyuducu da üz üstün paltaryuyan maşını da qoyulub. E, Sanitarlar qovşaqlar da ayrı-ayrıdır. Baxaq. Ev çox böyükdür. Yəni hər mərtəbə 240 kvadratdır. E, Birbaşa sahibi tərəfindən Bütün əşyalarla birlikdə satışa çıxarılıbdır. Əla bir evdir. Keçək, e, deməli giriş hissədən qonaq otağına. Su, qaz, işıq daimidir. İstilik sistemi kombi, evdə kondisioner var. Eee baxın, kamera e, müşahidə sistemi də var. Evin yəni dörd bir tərəfini kamera nə, nəzarətindədir. <coughs> qonaq otağına burdan baxaq. Birbaşa ev sahibinin özü tərəfindən satışa çıxarılıbdır. Çox əlata tikilidir. Ümumiyyətlə tavanlar da kifayət qədər hündürdür. Bura 1-ci mərtəbədə olan yataq otağı, 1-ci mərtəbədə deməli qonaq otağı, 2 yataq otağı, mətbəx və sanitar qovşaqlar var. Baxın. Təmir yaxşı vəziyyətdədir. Xüsusən yuxarı mərtəbələrin təmiri çox ideal vəziyyətdədir. 1-ci mərtəbədə nisbətən yaşaşış daha çox olduğu üçün, daha çox istifadə olunduğu üçün nisbətən, yəni təmir biraz zəifliyibdir. Gördüyünüz bütün əşyəvə avadanlıqlarla birlikdə satışa çıxarılıb. Qonaq otağından deməli 2 yataq otağına keçid var idi. İndi keçək mətbəx olan hissəyə baxaq. 1-ci mərtəbədə olan mətbəx. Hər iki mərtəbədə ümumiyyətlə mətbəx var. 3-cü mərtəbədə isə mətbəx yoxdur. Mətbəx mebeli evdə qalmaq şərtilindən bütün əşyalar, avadanlıqlar evdə qalmaq şərti ilə satışa çıxarılıb. Qalxaq biz indi ikinci mərtəbəyə baxaq. Hal-hazırda ikinci mərtəbədəyik. Pilləkənlər və evdəki qapılar göyürüş ağazındandır. Döşəmə belə də yerdə əla növ parketdir. Hər mərtəbə qeyd etdiyim kimi 240 kvadratdır. 2-ci mərtəbədə də eyni qaydada 1-ci e, mərtəbədə olduğu kimi sanitar qovşağı var. Baxaq. Duş kabinla elə birlikdə bütün əşyə və avadanlıqlar evdə qalmaq şərti ilə satılır. 2-ci mərtəbənin digə tərəfdən görüntüsü. Ən sonda yuxarı hissəyə, yəni mansard olan hissəyə çıxıb baxacağıq. Burada belə bir qoruyucu belə deyək də e, səfər quraşdırılıb ki, uşaqlar burdan yenə yəni, raz çəkildə keçə bilməsinlər, təhlükəsizlik üçün də belə deyək. İkinci mərtəbədə, deməli belə bir istirahət otağı var. İstirahət otağı. 2 ədəd yataq otağı var. Bura birinci yataq otağı. Daha doğrusu yataq otağı, hə, 1 ədəd idi. Belə bir, bir e, ikinci istirahət otağı var. Təmir də çox yaxşı vəziyyətdədir, görürsüz, ideal vəziyyətdədir. Bütün əşyalar və avadanlıqlarla birlikdə, e, deməli İlkin olaraq 1 milyon manata satışa çıxarılıbdır. Bu ərazidə torpağın 1 sotu minimum 150 min manatdır. Ümumiyyətlə satışda torpaq da yoxdur. Yəni çox dəyərli bir ərazidir. kifayət qədər dəyərli ərazidir. Keçək mətbəxə və qonaq otağına baxaq. Bura da belə bir qeyd etdiyim kimi istirahət otağıdır. Əla vəziyyətdə mətbəx var. Baxın. Çox ideal vəziyyətdədir mətbəx. Bahalı əşyaları və avadanlıqları ilə birlikdə satılır. Təkcə bu stolun dəyəri 4500 manatdır. Bütün texnika da dəyərlidir. Samsung firmasına məxsus deməli soyuducudur. Paltaryam qabyan maşındır. kifayət qədər dəyərlidir texnikalarda. Ərazi çox əla ərazidir. Deməli Varovska adlanan ərazidir. Məmmədəmir Rəsulzadə qəsəbəsi, Cəfər Xəndan küçəsi. Qoşa zəpfrafkanın yaxınlığı şəhərin hər bir bir çox yanı yəni, istiqamətlərinə rahat gediş-gəliş olan bir yerdir. Bura isə e, zaldır. 2-ci mərtəbədə yerləşən kifayət qədər böyük ölçüdə olan zaldır. Ümumi qeyd etdiyim kimi hər mərtəbə 240 kvadratdır. Zalın böyüdüyünə fikir verin və ikinci mərtəbədən həmçinin üçüncü mərtəbədən balkona çıxış var. Biz yuxarı mərtəbədən rahat baxacağıq. Görürsüz, bu hissədən balkona çıxış var. Həyətdə görürsüz üzüm təlavarı quraşdırılıbdır. Yayda ev sahibinin bildirdiyinə görə kifayət qədər də yaxşı bar verir. Taş şəmə görə qeyd etdiyim kimi əla növ parketdir, çox dəyərlidir. Qalıx indi 3-cü mərtəbəyə, mansard olan hissəyə baxaq. Orada da geniş zal, yataq otaqları və həmçinin balkona çıxış var. Havazda deməli sonuncu mərtəbədəyik, yəni mansard olan hissədəyik. Gecəcə tanış olaq. Döşəmə də gördüyünüz kimi yenə 2-ci mərtəbədə olduğu kimi əla növ parketdir. Sonuncu mərtəbədə də eynilə 1-ci, 2-ci mərtəbələrdə olduğu kimi bu hissə sanitar boşluğudur. Tam hazır vəziyyətdə görürsüz. Aksessuarlar yığılmış, tam hazır vəziyyətdə. Ümumiyyətlə evdə də 4 bir tərəfdən işıqlıdır. Fikirin. Bu bizə xol olan hissədən bura keçid var. Qonaq otağıdır. Qonaq otağından balkona çıxış var. Həmçində ümumi 4 yataq otağı var. Həmin yataq otaqlarına keçid var. Baxaq yataq otaqlarına. Şifayə qədər hündürdür. Mansard olan hissə də hündürdür. Bura birinci yataq otağı, uşaq otağı kimi nəzər tutulub, aboylardan da yəni bəllidir. İsti sistemə hazır, kombidir. Evdə bütün, yəni rahat yaşayış üçün hər bir şərait yaradılıbdır. Kabl televiziyadır, telefon xəttidir, internetdir. Bura ikinci yataq otağı. Baş tərəfdə isə 2 ədəd geniş əla yataq otaqları var. Baxaq, bura birinci. Gördünüz, bütün əşya və avadanlıqlarla satışa çıxarılıb. Ürüş istəmir ideal vəziyyətdədir. Dəyəli, belə deyək də, evə əşyalar yerləşdirilibdir. Keçəy növbətə yataq otağına baxaq. Bu otaqla nisbət kifayət qədər böyükdür. Buranı istəyinizə uyğun digər fəaliyyət üçün də istifadə edə bilərsiniz. Məsələn, burada bir eee ev kino teatrı quraşdıra bilərsiniz, istəyə uyğun bilyard qoya bilərsiniz. Yəni istirahət üçün əla vəziyyətə gətirə bilərsiniz. Keçən növbədə yataq otağına bu yataq otağı da çox əla vəziyyətdədir. Gördüyünüz bütün əşyalar avadanlıqlardır. Qalmaq şərti ilə satılır. Qiymət 1 milyon manatdır. İlkin qiymətdir, müəyyən razılışma da olacaq. Xahiş olunur, yalnız e, ciddi alıcılar, belə bir əmlakı ala biləcək insanlar əlaqə saxlasın. Realizə ya da endirim olunacaq. Ev sahibi ilə bu barədə danışdıq. Təmir həqiqətən də əla vəziyyətdədir. Gəlsə indi balkon olan hissəyə baxaq. Oradan həyətə görüntü Ə evin balkondan olan panoramanı görəcəyik. Bu əmlak birbaşa sahibi tərəfindən satışa çıxarılıbdır. 2-ci və 3-cü mərtəbədə balkon var. Baxaq. Burdan evin həyətinə belə bir bölgü də olunubdur. Baxın, görürsüz ara kəsmə var. Sol tərəfdə eee yəni köməkçi e, ə, əməkdaşlar, yəni evə aid işçi heyətidir, eee muhafizətçi ola bilər, evin təmizliyinə baxan şəxslər ola bilər. Bu hissədə yaşayır. Yəni əlavə də orada 4 otaq var. Köməkçi hissədir belə deyək. Həyatın görünüşü kifayət qədər də e, normal ölçüdə həyat var. Ümumi 4.5 sotda tikilib. ekranda aşağıda ev sahibinin nömrəsini görəcəksiniz. Bu əmlakla bağlı hər hansısa bir suallarınız varsa, e, maraqlanmaq istəyirsinizsə zəng edib maraqlana bilərsiniz. Çox dəyərli bir ərazidir. Qeyd etdiyim kimi Varovsk adılanan ərazi. Qoşa Zafravkanın yaxınlığıdır. Zəfər Xəndan küçəsi gedir bu e, belə deyətə evin yerləşdiyi küçə. Zəhmət olmasa videonu bəyənin və e, bu əmlak haqqında Öz fikirlerinizi yazmayı unutmayın.